Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Son illər yerli telemekanda yeni trend yaranıb. Aparıcılar tez-tez TikTok edən, Instagram edə məşhurlaşan şəxsləri efirə dəvət edir. Onlarla müxtəlif məsələləri müzakirə edirlər. Bizim Məsən əvərilişinin son buraxılışında aparıcı Zaur Baxşəliyevin təşəbbüsü ilə bu hadisə yenidən yaşandı. Belə ki, bu dəfə proqrama sosial şəbəkələrdə məşhurlaşan Hikmət Əsovetskiyə qatılıb. O, efirdə narkotika qurşandığı illərdən danışıb. Sözü gedən şəxsin efirə çağırılması cəmiyyət tərəfindən bir mənalı qarşılanmayıb, bəziləri narkomanın televiziyalarda göstərilməsini sərt tənqid edib. Məsələ ilə bağlı Yeni Sabah. Azda danışan teleaparıcı Rövşən Ağasəf qızı aparıcıların bunu reyting xatirinə etdiyini bildirib. O, bu cür halların yol verilməz olduğunu bildirib, onlar bunu reytingə görə edirlər. Aparıcılar, layihə rəhbərləri bəzən reytingə görə hər ucuz yola əl atmağa məcburdur. Onlar görürlər ki, həmin şəxslərin Instagram edə, TikTok edə baxış sayları çoxdur və düşünürlər ki, onları efirə dəvət etdikdə tamaşaçı sayını artıracaqlar və bununla da reyting artacaq. Reytingin artması da pulun artması deməkdir. Televiziyalar artıq biznes sahəsinə çevrilib. Bu normaldır, çünki özəl telekanallar özlərini dolandırmalıdır. Amma məsələ bu deyil, əsas məsələ hansı şəxslərin efirə çağırılmasıdır. Televiziya başqadır, onu sosial şəbəkələrlə bir tuta bilmərik. Baxmayaraq ki, bugün sosial şəbəkələr telekanallardan daha populyardır, amma bəzi qaydaları nəzərə almaq mütləqdir. Bugün gənclərin hamısının əlində telefon var, heç kim oturub televizorda 2-3 saatlik verilişləri izləmir. TikTok ədədə çox səviyyəli, ağlı başında maraqlı kontent yaradan şəxslər var. Onları efirə dəvət etmək normaldır. Çünki onlar cəmiyyətə faydalı ola biləcək hər hansı mesajı verməyi bacaracaqlar. Bir insanın obrazı yoxdursa, cəmiyyətə faydalı nəyisə aşılaya bilməyəcəksə, o insanı ümumiyyətlə efirə buraxmaq olmaz. Aparıcı özü də vaxtilə reyting xatirinə kimlərsə efirinə çağırmağa məcbur olduğunu etiraf edib. Sabah deyə bilərlər ki, Rövşənin, axı sən özün də reytingə görə kimlərsə efirə çağırmısan. Bəli, mən də bunu etmişəm, buna məcbur olmuşam. Ona görə teleaparıcıları qınamıram. Bugün hər kəsin qarşısına bir siyahı qoyulur və deyilir ki, reyting verməlisən. Reyting vermədinsə, verilişin bağlanacaq və işsiz qalacaqsan. Bugün telekanallara nəzər yetirsəniz görəcəksiniz ki, elə adamlar efirdədir ki, onları əslində heç kanala buraxmaq olmaz, amma 5-10 sponsoru var deyə televiziyadadır. Bu zaman savadlı jurnalistlər kənarda qalır. Çünki savadlı jurnalistlər özlərinə sığışdırıb söz gedən adamları efirinə çıxarmaq istəmir, onlarla bir efiri bölüşmək istəmirlər. Belə olan halda da telekanal rəhbərliyi deyir ki, reytingin aşağıdır, səninlə niyə işləməliyəm? Məsələ budur. TikTokerin blogeri efirə çağırmaq olar, əsas odur ki, o öz fəaliyyəti ilə cəmiyyətə fayda verə biləcək nələrisə danışsın, hesab edirəm ki, hansısa narkomanı efirə çıxarmaq olmaz.